Bu Bravo'ya hücum bir simvol, bir mesaj. Bravo kimin ne? Biz Hamız Beyci, Bravo aileye yakın. Burada rahat var, o var, bu var. Hiçbir şeye, nerede, markentine hücum yoktu. Hiçbir banca hücum yoktu. Mesela günün gün orta çakı, elinde avtomat, demonstratif şekilde Bravo'ya hücum eleme, bir lavazda İlham Aliyev'e mesaj. Kimin tarafından? Rusya tarafından. Benim ihtimalim budur. Benim ihtimalim budur ki, Bravo'ya hücumu siyasi karakterdi, bu da maliyyazla söhbəti yoktu. Bunun arkasında da xarici dövlətlər durur. İndi bəziləri deyil, İran durur. Şəxsən mən bunun İran tərəfinə edilməsi inanmıram. Çünki dediyim kimi, bu hadisələri mən bir-birinə əlaqələndirirəm. Baxıram ki, bir tərəfdən İlham Əliyevə təzyiq edirlər. Deyil, İran həm də Rusiyadır da. Hə, nə fərq var? İran da Rusiyanın quyruğudur da. Göy, İran müstəqil siyasətə aparmır ki. Sərdar bəy, yəni belərli... Bravo məsələsində biraz dayanaq istəyirəm sizdən. Baxın, az yaşlı, 2001-ci il təvəllüdlü olub. Əlində avtomat, AK. Bu şəhərin içində necə bu adam? Yox, günün gün orta. Siz bilirsiniz bəli. O Bravo necə bir yerdir. Tamamilə açıqlı. Tamamilə o mağazanın ətrafında heç bir şey zad yox. Yəni ağıllı adam gedə bir rayonlarda bir mağazını yarar. Məsəl üçün deyim, elə bir döngədə gedə eləyir ki, adam az olar falan. Yox, bu kameraların qarşısında. Ya gecə vaxtı vəsəm eləyə bunu. Amma günün gün orta əlində avtomat. Bu o demək ki, nümayiş elətdirirlər də, bu hadisənin nümayiş elətdir, onu deməsinlər. Bu, buna deyərlər, nümayiş yerinə şəkildə hücumun təşkil edilməz. Biz bunu Azriyə də gördük, günün günü olsa əlində avtomat gəldilər, gedilər. Azriyə bizim orada neçə-neçə vətəndaşımızı terör elədilər. Bugünə qədər də o terora görə, terörün danda dövlətlər müəyyən olunmayıb ki, bu terörçülər kim göndərdi Azərbaycanı? O da Rusiya idi də. Aydın məsələdir, metroların patladılması. Qazaxda avtobusun partladılması, 50 nəfərin ölməsi, Azərbaycan ordusunda hərbi hissənin partladılması, 200 əskərimizin ölməsi şey vaxtında, Yeltsinin vaxtında. Bütün bunlar hamısı Rusiyanın Azərbaycana qarşı törətdiyi müxtəlif diversiyalar. Mən də dəqiq əlimdə məlumatım yoxdur. Ancaq mən hadisələri təhlil eləyəndə mən görürəm ki, bu açıq-açığına Rusiyanın son vaxtlar Azərbaycanın, məsələn İlham Əliyev Brüsselə gedir, İlham Əliyev Vaşinqtona gedir. Qarabağ danışıqlarını aparır, qəbul eləyir, etiraz eləmir. Müəyyən bir müstəqil siyasət aparır, Lavrovun səfərindən qabaq gedir, məsələn, Türkiyə ilə məsləhətdir və s. Bu siyasətə qarşı Rusiyanın reaksiyasıdır. Mən bunu beləncə izləyirəm. Təzyiq, yadda gəl, 44 günlük müharibədə İlham Əliyev dedi ki, siz bilmirsiniz, mənə necə təzyiqlər olur. İndiki halda da mən bu Bravo-ya hücumu bir adi qarət aktı kimi yox, siyasi bir akt kimi qəbul edirəm və düşünürəm ki, hüquq mühafizə orqanları bunu araşdırmalıdır. Bunun arxasında doğrudan da bizim ehtimal etdiyimiz siyasi sifariş duruşuya yox, siyasi sifariş duruşuya bu İrandan verilib, Rusiyadan verilib və bunun arxasında da hansı məqsəddə durur. Nə qədər şəxsi baxsa döymək, özünü döymək, mərsəyə... Nə demək? Yox, kimdir ki, adı şahın, sən səhərə qədər... İndi yaxşı, imam sənə eləyirsən, başa düşdüm. Bu nə deməkdir? Peyğəmbər bizə nə buyurub hədislərində? Öləndə ancaq ağlamayın, narahat olmayın. Düzdür mü? Üç gün yas saxlayın. Yas saxlamaq məsələdir. Məndə indi o hədisdə, səhih hədisdən də elə şey yox. Yəni, Peyğəmbər yolu ilə niyə getmirsiniz? Niyə oturmuşsunuz siz, tutaq ki, şəxsi vaxtıya gedirsiniz? Bunu imam səviyyəsində qaldırırsınız siz. Yaxşı, başa düşdük, imamda da düzgündür, amma edirsiniz. Bəs bu, tutaq ki, imam deyirək, bunu niyə siz şəxsi vaxtıya gedirsiniz? Niyə bunu dini rituala çevirirsiniz? Bu, adi bir insandır. Peyğəmbər deyir ki, mən də sizin kimi bir insanam. Allah Teala Quranda deyir ki, Peyğəmbər də öləcək, o da sizin kimi bir insandır. Hacı Şahın bəyəm, Peyğəmbərdən, imamdan, ondan, bundan üstündür ki, sən onun ölümünü bu cürə rituala çevirirsən. Ha? Mən bunu demək istəyirəm. Ha? Bundan nəsə bir şey çıxartmaq istəyirsiniz? Olmaz axı belə. Yəni bizim, ya bu ifrat dərəcədə məhəbbət ifadə eləməkdir. Amma bu da düzgün deyil. Hər şeyin bir qaydası var da. Gecə yəni sən gecə səhərə qədər şəxsi vaxtıya getmək nə deməkdir? Ölülərin ruhunu narahat eləmək nə deməkdir? Əgər müsəlmansansa, nə deməkdir bu? Hansı böyük din xadiminin öləndə qəbrinin üstündə, İmam Xomeyninin qəbrinin üstündə kimsə gedib, şəxsi gedib ölən günüsü? Olmuyor baxa belə bir şey. Yox, gülürsünüz, belə... O yəni Xomeyni imamdır, ona güldüm Xomeyni. Nədir? Xomeyni yəni imamdır. İmam demirlər Xomeyni. Elə deyirlər də. Elə deyirlər də. Hər halda İslam Respublikasının əsasını qoyan bir adamdır. Əsasını qoyan adamlardan biridir. İranda şeytan Respublikası. Bu adam öləndə siz bu da Hacı Şahinin qəbrinin üstündə çıxarılan oyunlar çıxarılıb yox. Mən bunu deyirəm ki, bu düzdə bunu eləməyin. Bu dinimizə də ziddi, Hacı Şahinin ruhuna da bir incidər. Heç Hacı Şahin özü
dilin qaysaydı bu hadisəni pisləyərdi. Razı olmazdı, bəli. Çünki Hacı dövlət, dövlətçi mövqeyini... Və indi də İran istəyir ki, bundan istifadə edir. Görür ki, burada gənclər, Hacı Şahının davamcıları, Hacı Şahına böyük hörmət var. İstəyir ki, təzdən o Azərbaycanda da ki, onun əlaqını yığışdırıblar, onun tərəfdarı olan mollalarca da tutulub, istəyir yeni bir özü üçün şey açar da. Hacı Şahinin tərəfdarlarını çəkir İrana tərəf. Hə. Ona görə qumda onun çox... Azərbaycanda elə böyük din xadimləri ölüb, İranda hiç xəbərləri olmuyor, kimdir ölə? Hacı Şahin onların yanında kimdir ki? Bak bundan qabaq, Allah şükür Paşazadadan qabaq Qafqaz müsəlmanları, şey, Hacı Axund vardı, öldü, rəhmət öldü. O İran ondan bağlı yaz saxladı. Heç xəbəri oldu ki, Qafqaz müsəlmanları idarəsinin rəhbəri, şeyh falan, Axund falan kəs rəhmətə gedi. Bu Hacı Şahin Azərbaycan xalqının ikisidir. Bəli. Bunun ikisi Azərbaycan xalqına aiddir. Biz İranda ölən hansı Ayətullah ilə bağlı burada yaz keçirmişik? Keçirmişik? Xeyr. Yüzlərlə görkəmli Ayətullah ölüb İranda. Heç birinin Azərbaycanda yazı keçib. Xeyr ola, Hacı Şahinin tutaq ki, Tehran, Qum şəhərində böyük yaz mərasimi keçirilir, şəkillərini asıblar, onu ediblər, bunu ediblər. Və oradan da Hacı Şahini İranın buradakı maraqlarını təmsil edən bir qüvvə kimi təqdim etməyə çalışırlar. Ona görə də mən buradan din qardaşlarıma demək istəyirəm ki, xüsusən şiə qardaşlarımıza, xüsusən Hacı Şahinin tərəfdarlarına, onun belə deyək də, təbliğini qəbul eləyən, dəvətini qəbul eləyən adamlara bu Hacı Şahına olan məhəbbət, Allaha olan məhəbbət üstəməməlidir. Hacı Şahına olan münasibət, Qurana, dinimizə olan münasibətə üstələməməlidir. Hacı Şahına olan münasibət dövlətimizə, millətimizə münasibət üstələməməlidir. Burada çox incə bir xətt var ki, çox kiçici bir addımla siz bu xəttdən o tərəfə düşməklə həm şirkə gedə bilərsiniz, həm dövlətə zidd bir mövqeyə düşə bilərsiniz, həm də yanlış bir addım ata bilərsiniz. Zaten Hacı Şahın əksinə, bunun əksinə olan prosesləri Azərbaycanda inkişaf elətdirən bir adım. Əlbəttə, Aşura günündə ilk dəfə Azərbaycan bayrağını qaldırdı ki, məhz bu bayraqda İslam nişanəsi var. Amma indi, əlbəttə ki, Allah rəhmət eləsin, Hacı özü də istəməzdi ki, onun vəfatından İran istifadə edəsin. Dərhal xurafətə yuvarlanırlar da. Hacı Şahın ölüb, ölən bir adamın ən böyük ona olan hörmət onun müəyyən etdiyi yolundan getməkdir. Tutar ki, onun ideyalarını yaşatmaqdır. Gelib də Qəbsantda səhərə qədər qalmaq, bunu da götürüb təbliğ eləməklə, siz buna nə don yedirmək istəyirsiniz ki? Nə deməkdir bu? İslamda bəyəm elə adət var. Axı biz niyə dinimizi, tutar ki, Hacı Şahınla bir ayətullahdır. Məsəl üçün deyirəm. Ayətullahın ölübsə, onun xətirinə biz dinə nəsə yeni bir şeylər qatmaq. Bu nə deməkdir ki? Mən heç anlaya bilmirəm. Və bunu da yanlış hesab edirəm. Burada